Ramazan ayının 21-ci gecəsində Ələləssalam ölüm yatağında idi. Ələləssalamın ağır vaxtı idi. Rəngi elə saralmışdı ki, səhabələrdən biri deyir, dəsmal bağlamışdılar alnına sarı dəsmal. Mən girəndə bilmədim ki, dəsmalla üzünün rəngini bir-birindən ayıra bilmərəm. O qədər vəziyyəti pis idi ki, tez-tez gözü yumulurdu özündən gedirdi. Özünə gəlirdi, nəsə danışırdı, yenə özündən gedirdi. Bu hal davam eliyirdi də gördülər ağa yenə gözün açdı. Gözün açanda sağa sola baxdı. Dedi ki, Abbas hardadır? Əbültəfhan? Çox balaca edəz nəzərə Əbültəfhan. Ondan sonra yenə gözləyim oldu. Bir azdan özünə gəldi, yenə soruşdu ki, bəs Əbültəfhan, Abbas hardadır? <laughs> Dedilər ağa, o otaqda alınını divara qoyub ağlayır, sənə ağlayır. <laughs> Zeynəb baxdı, xanım Zeynəbə. "Sizi Zeynətfəqrədinə çağıb gəlsin." dedi. O gəldi, dayandı ağanın başının üstündə. Yenə gözün açdı dedi, bəs Hüseyn hardadır? Dedilər ağa ayaq tərəfdədir, ayaqlarından əbir ağlayır. Qılıç cavrun gəlsin yanıma. Gəldilər ikisi də dayandılar, əl-ələ -əl canın başının üstündə. Bunun üzməyi nəbi, Hz. Əbülfərzin əlini götürdü, bir də İmam Hüseynin əlini. Onların əllərini birləşdirdi. İmam Hüseyn ağaya bir söz demədi. Üzün tutdu həzrət Əbən Təcrədə dedi ki, oğlum sənə vəsiyyətim budur ki, ölənə qədər Hüseyni tərk eləmə. Həmişə Hüseynlə ol, Hüseynin yanında ol. Yaxşı əməl elədi. Ələyləssalamın vəsiyyətinə həzrət əl-Əfəs. Çox yaxşı əməl elədi. Axıra qədər qardaşını tərk eləmədi. İmamını tərk eləmədi. Əvvəl öz qardaşlarını gördü. Dedi: "Gidin döyüşün, mən Hüseynin yolunda ölürəm. Kim istəyirsən, sən kimi əvvəl mənim də ürəyim dağ görsün, sonra şəhid olam. Hələ tələsmə şəhid olmaq." Bax, necə Hüseynin sinəsinə dağ dağ zalıcan çəkilir. Siz də gedin şəhid olun, mənim də sinəmə dağ çəkilsin. Olan getdilər şəhid oldular. Axırda özü gəldi. Ədəblə diyəndə İmamın qabağında. Əvvəl bir söz demədi. İmam nə qədər bəşa düşdü. Dedi ki, ağa icazə ver mən də gedim. "İcazə ver mən də gedim." İvan baxdı, dedi ki, "Getsən elimi sındırsan, heç davərə gedim döyüşüm." Dedi, dedi "Getirsənsə, ged amma əvvəl git ged, su gət." uşaqlar yalan susuldu. <laughs> Deyildi ki, kəndi xeymiyətara bir xeymə vardı, orada məşqlər su qablarını saxlayıb bula. Kim daxil oldu, oraq qabları götürdü. Qabları götürəndə Ruqəyyə xeymədən sevinə-sevinə çıxdı, qızları çağırdı ki, əmim gedib su gətirə, yəqin adı boş qaldınız. Qursuzdan dodaqları qurumuşdu. Dedi ki, gəlin əmim gedib su dalayacaq. Bu qəyranın bu sevincini gözlə ilə gördü Həzrət Əvəlfəs. Ona ölümü ağrıdır edən ancaq bu idi, başqa bir şey yoxdur. <laughs> o zaman ki su qabları ilə qayıtdı. Tələtə tələtə bu qəyəyinə suyun çadır atdığı yerə salanda onda çox narahat oldu ki, uşaqların gözü ordadır. <laughs> Sinan Bey ağa heçcətin başının üstündə bu sözü demədi. Dedi: "Əl-an inkə tərə zəhri indi benim sindına." Cəmi şəhid amma mənim belim uzdurdu. Bir dəfə onun başının üstündə bu sözü dedim. Anası Ummulbənin Mədinə şəhərində idi. Hazret Əvəlfəzrin 9 yaşında bir oğlu qalmışdı Mədinədə nənəsi Ummulbəninlə Abdullah adında. Bir onun təzə paltarları var idi. Deyildi ki, bu paltarları Atam gələndə geyinəcəm. Atam qaydanda geyinəcəm. <laughs> Elə ki, dedilər əsirlər qayıdın Mədiniyə. <laughs> Axı ah, Mədinəyə girəcəyində iman səcdəsini saxlayın, daxil olmayaq şəhərə. Elə ki, eşitdilər Mədinəyə girəcəyində əsirlər dayanıb, o uşaq getdi təzə paltarlarını geyinədi ki, Atam deyəsən səfərdən qayitəb. <laughs> ümürbənin onun əlindən tutub tələsə tələsə gəlirlər karvana tərəf əsirlərin karvanına qarab. Bir nəfər bir Allah gördüm ümürbənin gəlib özümə dedim necə deyim ki sənin dörd oğlun şəhid elədi. Necə deyim? Necə deyim sənin əvəzində dörd şəhid elədi. Mən gördüm bu xanım gəldi yavaş yavaş mənə baxan kimi Hazrat Abbası soruşmadı, oğlun soruşmadı. Birinci sualı bu oldu ki, salam Hüseynlən nə xəbər? Mən bunu görəndə başım aşağı saldım. Bizim xanım başın sağ olsun. Hüseyni şəhid elədilər <laughs> mə. Bir <laughs> əndə o təzə paltar geyinmiş oğluna Abdullaha baxdı. "Bir iki bala başın sağ olsun, yetim qaldın." Dedi din xanım, "Mən sənə Hüseynin şəhadət xəbərini verdim. Əvəlzəmin şəhadət xəbərini vermədin." Dedi o, "Mən oğlumun qeyrətini bilirəm. Mümkündür Hüseyn şəhid ola, Əvəlzə də ola. Bu mümkündür." Amma bəzdərlər başqa söz yazıblar. Yazıblar elə ki, gözlü Zeynəbə sazaşdı. Zeynəbün ağaran saçlarını görəndə uşağa dedi ki, atını şəhirdə eliyiblər, sən şəhid oldun. Getdi dəqi qəbristanına torpağı götürüldü, tökürdü başına, ağlıyırdı. Dirdi, ay Kərbəlada olanlar, mən orada olmamışam. Amma danışırlar ki, əvvəl mənim oğlumun sağ əlin kəsdilər. Elə deyə yol. Sonra sol əlini kəsdilər, sol əlini. Gözlerine of vurdular Alnına <laughs> Zerbe değende Benim oğlum aslan düştü yere Ey kəs o yere düşəndə Ben olaydım Oğlumun başını alardım dizimin üstüne Ki başı yere düşmesin Bu yerde dinler zeynep gelirdi Geldi bastı Dedi Ümmətləbi bin yamma çox fəraqınla ümmul vənim yerə yıxılmadı alğı anam quzağına lahabla və laquvvata illə billah aləyinil azim